Verilmiş tənliyə əsasən suyun əmələ gəlmə istiliyini müəyyən edin. Deməli, bildiyimiz kimi, 1 mol maddənin əmələ gəlməsi zamanı ayrılan istilik əmələ gəlmə istiliyidir. Reaksiyanın istilik effekti 572 kilojouldursa, əmələ gələn maddəmiz isə 2 mol olduğundan istilik effektini bölürük əmələ gələn maddənin əmsalına. Bu da eləyəcək 572 bölünsün 2. 286 kilojoule. Doğru cevap B bəndidir.